Nailə xanım sağ olsun. Sağ olun, hamınız sağ olun. Necədir vəziyyətiniz? Yaxşı. Özünü yaxşı hiss edirsən? Hə, inan Allaha, elə bil ki, əziyyət çəkməmişəm. Amma haram-haram xoşlar olur. Bir növrədən övladların sənə yaxşı baxmırdı, yoxsa yaxşı idi birdən-birə? Bir növrədən baxmırdılar. İstəyir doğmalar, istəyir ögeylər. İstəyir ögeylər, istəyir doğmalar. Amma bu qızın namısı atdı, it yeməli. Nailə xanım deyir ki, biz kiçik olanda əslində bizə atamız baxmayıb, yaxşı baxmayıb. Mən açıq deyən adamım. Mən Nailə xanımı heç evlat gözündə görməmişəm. Sizin kiçik oğlunuz Zaməddin hal-hazırda Goranboyda yaşayır, Ağca kəndində. O mənə zəng vurdu, dedi ki, ürəyim atamı istəyir. Bir ora gedəndə telefon zəngi eləyərsə, mən atamla danışım. Atamla danışdığına görə mən peşmanım. Mənim nəyim var? Verəşiniz nə? Yox, ölünmək bir gün qala ha. Buradan meydim girir, buradan da meydim çıxar. İndi sizi iddiyamız budur ki, sənədləri istəyirsən. Sənin adında olan mülkün, torpağın, sənədini istəyirsən. Hə, sənədimi istəyirəm. Bahardır evladınızda, kiçik evladı. Yox, Bahar hardan evladımdır? Bahar evladım deyildir. Bahar evladım deyildir. Yanından gəlmədir. Bahara da sən tikmişsən evi. Hə, bənə, mənim çıxsınlar torpağımla. Nəsrəddin həyat yoldaşından gəlib ki, ata, gəlmişəm səni aparmağa. Yox. Niyə getmədi? Yalan deyil, yalan deyil. Məni aparırdılar öldürməyə. Məni aparırdılar öldürməyə. Mən aparırdılar öldürməyə. Sən niyə öldürürlər ki? Məni öldürməyə aparırdılar. Ölüm günümə qədər, ölüm günümə qədər mən bu qızın yanındayım.